Salam. Hazırda dünyada qaçqın və məcburi köçkünlərin əsas hissəsi Afrika, Balkanlar, Əfqanıstanda münaqişə zonasındandır. Qaçqın axını fasiləsiz olaraq Avropa ölkələrinə Birləşmiş Ştatlar və Kanadaya doğru davam edir. 2011-ci ildə Suriyada başlayan vətəndaş müharibəsi nəticəsində milyonlarla Suriya vətəndaşının Avropa, ABŞ, Kanada və Türkiyəyə axını gücləndi. Qaçqın və məcburi köçkün problemi Azərbaycandan da yan keçməyib. 1988-ci ildə Ermənistandan çıxarılan soydaşlarımız Azərbaycana qaçqın düşüblər. Qarabağ müharibəsi zamanı isə 1 milyon insan məcburi köçkün düşüb. Qaçqın və köçkünlərin vəziyyəti necədir? Məcburi köçkünlər üçün yaşayış massivləri salınıb. Məcburi köçkünlərin övladları pulsuz ali təhsil alırlar. İşıq, qaz pulları dövlət hesabına ödənilir. Amma ammalar da az deyil. Meydan TV-də bir vaxtlar müsahibə zamanı məlum olmuşdu ki, sən demə dediyimiz bu yaşayış massivlərində mənzil paylama heç də havaya başa gəlmir. Kim qaçqınlarla iş üzrə dövlət komitəsində haqq ödəyirsə, onun başının damı olur. Ödəməyənə ev yoxdur. Bundan başqa az qala hər həftə prezident aparatının qarşısında ya qaçqın.com-un qabağında etiraz edən məcburi köçkünləri görmək mümkündür. Azərbaycan təkcə qaçqın olan ölkə yox, xarici qaçqın göndərən ölkələr arasında da ön sıralardadır. Bu ilin rəsmi statistikasına görə Avropaya gələn qaçqınlar arasında azərbaycanlılar Suriya, İraq və Əfqanıstandan sonra 4-cü pillədə dayanır. Gedənlər əsasən siyasi, dini, cinsi mənsubiyyətə görə təqib olunanlardır. Eyni zamanda qaçqınçılıqla aldığı aylıq müavinəti Azərbaycandakı dolanışığından qat-qat yaxşı hesab edənlər Avropaya üst tuturlar. Acınacaqlıdır ki, neft-qazla zəngin olan ölkənin vətəndaşları bir qaron xörək üçün öz ölkəsindən didərgin düşür. Ən pisisə odur ki, sığınacaq üçün müraciət edənlər geriyə öz vətəninə deportasiya edilərkən intihara qədər əl atırlar. Bu günlərdə Hollandiyada Fikrət Mahmudov damarlarını kəsərək intihar etdi. Ondan əvvəl Almaniyada bir ailəni polis deport etmək istəyərkən qadın özünə bıçaqla xəsarət yetirdi, kişi isə polisin silahını alaraq göyə ateş açmışdı. Bir sözlə, hər nə qədər kənardan baxanlara asan görünsə də qaçqınlıq yorucu və üzücü prosedurdur və heç kim də qaçqın olmaq istəmir. Hələlik.